Dağlıq Qarabağın Azərbaycanlı icması işğal altında olan ərazilərimizdə məhv edilən tarixi, mədəni, dini irsimizlə bağlı daha bir çağırış edib. Özü də erməni dilində. Ermənistan ictimaiyyəti üçün hazırlanan video çarxda icmanın sədri Tural Gəncəliyev Bakıdakı erməni kilsəsinin vəziyyəti ilə işğal altında olan ərazilərimizdəki tarixi və mədəni abidələrimizin vəziyyətini müqayisə edib. İSK Hayastani İrenc Zavdvats Lernayin Qarabağum yev Haragits bu Bakının mərkəzində yerləşən erməni kilsəsidir. Azərbaycan hökumətinin qərarına əsasən bu kilsə Azərbaycanın tarixi abidələri siyahısına daxil edildiyi halda işğal altında olan ərazilərdə dini abidələrimiz məhv edilir. Ermənistan işğal etdiyi Azərbaycan torpaqlarında Azərbaycan xalqına məxsus izləri silir, tarixi, mədəni irsi, o cümlədən abidələri, məscidləri və qəbristanlıqları dağıdır və dəyişir. Ermənilər hətta 19-cu əsrdə Şuşada Rus hərbçiləri üçün tikilmiş Rusiya Ortodoks kilsəsinin də memarlıq üslubunu dəyişib, onu erməni kilsəsi kimi təqdim ediblər. Onlar eyni zamanda Şuşanın Mamay məscidini də kilsəyə çevriblər. Dağlıq Qarabağın Azərbaycanlı icmasının sədri Tural Gəncəliyev işğal olunmuş ərazilərdə Azərbaycanın məxsus irsinin dəyişdirilməsini qəbul edilməz adlandırıb. Bildirib ki, ermənilərdən fərqli olaraq Azərbaycanda isə ermənilər də daxil olmaqla digər etnik azlıqlara məxsus maddi və mədəni irs nümunələrinə hər zaman hörmət və qayğı ilə yanaşılıb və qorunub saxlanılıb. Azərbaycanda əsrlər boyu mövcud olan multikulturalizm və tolerantlıq insanımız üçün həyat tərzinə çevrilib. İnanırıq ki, torpaqlarımıza geri qayıdıb dağılmış tarixi və mədəni abidələri bərpa edəcəyik. Biz Azərbaycanın beynəlxalq müstəvidə tanınan sərhədləri çərçivəsində Dağlıq Qarabağın erməni cəmiyyəti ilə sülh şəraitində yaşamağa hazırıq. Video çarxda belə deyilir.